Günlərin birində raykomun həyətində işləyirdik. Bir Kəlbəcərli balası yaxınlaşdı, soruşdu, dedi ki, dayı, hardansınız? Dedim, gəlsənə buna şeirlə cavab verin. Dedi, elə bir qabiliyyətin varsa buyur, mən də şeir həvəskarıyam. Dedim, mənim ünvanımı soruşan dostum, milləti Azəri olandan soruş, xəlqə məhəbbəti elə sevgisi, şeirdən xəbəri olandan soruş, ayağı abşeron, başı dəli dağ, cənnəti mislidir hər qarış torpaq, elə dəli kürdən arazdan soraq, təbiyyətdən ilham alandan soruş, xəbər al Şirvanın tarlalarından, Ağdaşın, Göyçayın, heyvanlarından, elmin, obamın hədsiz varından, zəhmətin qədrini biləndən soruş. Gəz Mingəçevirdə nuruna bələn, qoy desin göy gölün seyrinə gələn, bu gözəl həyatdan ruhu yüksələn, hərəkətdə qonaq qalandan soruş. Sabaha açılan aydın səhərdən, sahilə can atan göy ləpələrdən, xəlqindən pay alıb qəmdən kədərdən, sevincin xəlqinə böləndən soruş. Soruş gözəl qızdan igit oğlandan, misli görünməmiş bir gülistandan, soruş səxavətdən, qədirdən xandan, laylamın muğamla çalandan soruş. Qurbanam adına şən Qarabağım, Ağdam ana yurdum, ana torpağım, Dağlarında keçdi cavanlıq çağım, Abdala meylini salandan soruş. Vətənim üç dağın arasındadır, Əbədi gözümün qarasındadır, Soruşsan ölkənin harasındadır, Mirəlidən qəlbi talandan soruş.